İsmail Semerdal. İsmail Məhəmmədoğlu Səmədov 1990-cı il avqustun 9-unda Zaqatala rayonunun Lahıc kəndində anadan olub. 1996-2005-ci illərdə Lahıc kənd orta məktəbində, 2005-2007-ci illərdə isə kimya-biologiya təmayüllü liseydə oxuyub. Balaca vaxtlarında müharibəli kinolara baxırdı. Çox elə həssas uşaq idi. Ev canlı, ailə canlı. İstəyirdi ki, biz yaxşı yaşayaq. Bizim güzəranımız yaxşı olsun. Qardaşım çox qayğıkeş insan idi, ailə canlı. Bacı, qardaş, ata, ana, hamının yerini bilən, hər kəsin sevgisini qazanan bir insan idi. Çox güclü idi qardaşım. Biz ona arxamız, dayağımız kimi baxırdıq. Mən həmişə onu oxşamağa çalışmışam uşaqlıqdan bəri. Yəni, bu gündə mənim ondan öyrənəsi çox şeyim qaldı həqiqətən. İsmail adı atamın adıdır. Rəhmətli atamın adı qoyuldu ona. ...2007-2011-ci illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində Ali Hərbi təhsil alıb. Hərbi Akademiyanı qutalandan sonra onu göndərdilər Mingəçevirə hərbi işçiyə. Göndərdilər. Hər birisində də 1-2 il xidmət elədi. 2 il xidmət eləyəndən sonra onu gəldi. Bizə dedi ki, Asədi, mən de xüsus təyinatlara ərizə vermişəm, gedirəm ora. Xüsus təyinatlı qüvvələrin kursuna daxil oldu. O hansı kursdur ki, orada 200 nəfərdən 10 nəfər, 15 nəfər o kursu keçir. Həmin kursu birinciliklə bitirmişdi. ...2014-cü və 2017-ci illərdə Gürcüstanda dağçılıq kurslarını uğurla keçib. 2015-ci ildə Türkiyədə xizəyçilik təlimlərinə qatılıb. Altıda xüsusi təyinatlıların peşəkar zabiti idi. Onda Lələtəpə uğrunda gedən döyüşlərdə iştirak eləmişdi. Düşmənin xeyli sayda canlı qüvvəsini, zireli texnikasını məhv eləmişdilər onlar. Həmin qrup. Erməni, Rus, İngilis dillərini bilirdi. İsmail Səmədov 2016-cı il aprel döyüşlərinin iştirakçısı olub. Vətəni! Vətəni! Halqı! Fədalı! Fədalı! Bizlər! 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 Çox gözəl həyat yoldaşı idi. Mən deyərdim, ideal insan idi. Qızımız dünyaya gələndən sonra İsmail Efes'də, 2018 Efes'ə 4 aylıq idi, yarışmaya getmişdi, beynəlxalq yarış idi. 25 ölkə arasında İsmail orada birinci yerə komandan olaraq üstlərində idi uşaqların və birincilik gətirmişdi Azərbaycana. 2020-ci ildə oğlumuz dünyaya gəldi, təlimə gedəndə 3 dəfə evə qayıtdı. Bayraqlar var idi, qoluna yapışdıran, onları götürəndə 3-cü dəfə idi, onu götürüb çıxanda evdən
Mehdi ilə Nurgül də o yağı idi. Onlarla görüşdüm. Mehdi dedi, ananla bacın sənə əmanət. Uca onda mən qorxdum. Dedim İsmail elə demə də qorxuram. Dedi qorxma, hər şey yaxşı olar. Hər şey. Dedi ki, bəs narahat olmada evdə kişi qoyub gedirəm. Çox güvənirdi. Azərbaycan ordusunun kapitanı olan İsmail Səmədov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Komutan indi gəlir ora, gəlir, yayılım gəlir özü, narahat olma. Dağına. Dağına, düz dağına gəlir ora. İki gün keçmədi, eşitdik ki, müharibə başlayıb, bəs İsmail yoldaşına zəng elədi ki, ay, bəsdir, bəs deyirlər, müharibə başlayıb, İsmail haradadır? Dedi, ay, ona rahat olma, İsmail təlimə gedibdir. Həmişəki kimi təlimdədir. O gündən daha bilirdik ki, müharibədədir. Bir-iki dəfə zəng elədi, səsi qırıq-qırıq gəlirdi. Elə iki kəlmə danışırdı, yaxşıyam, narahat olmayın. Oktyabrın 4-də Cəbrayildə Teleqüllənin ətrafındakı strateji yüksəkliyi 25-30 nəfərli heyətlə azad edib. Oktyabrın 11-də Füzuli döyüşləri zamanı yaralanıb, amma son damla qanına qədər döyüşə davam edib. Həmin döyüşdə şəhidlik zirvəsinə yüksəlib. Bəlkə də bu deyirəm təsadüfdür, bəlkə də təsadüf deyil. Ayın 11-i günü saat 1-dən 5-ə kimi bizdə nişan olmuşdu 2015-də. 2020-ci ildə də 1-dən 5-ə kimi döyüş olub və 1-dən 5-ə döyüşdə İsmail şəhid oldu. Biz evdə danışanda şəhidlikdən İsmail deyirdi ki, hər adama şəhid ol, qismət olmur, sən onsuz da bizə haradadır deyirdi şəhid olmaq. Zaqatala rayonunun Lahıç kəndində torpağa tapşırılıb. Namazımızı biz qılanda uşaqlar nəsə şeyləyəndə İsmail səbirlə mən durub qaçırdım. İsmail tələsmirdi heç. Namazda oturardı, səcdədə çox oturardı. Elə otururdu, uşaqlar gəlib otursa da qucağına alıb otururdu səcdədə. Ondan xüsusi zövq alır. İnanıram ki, İsmail yenə orada bizim üçün, uşaqlar üçün, ailəsi üçün güngüzaran qurur. Çünki bu cür sevgi, bu cür ailə belə bitə bilməz. İsmail Səmədova ölümündən sonra Vətən Müharibəsi qəhrəmanı adı verilib. Vətən uğrunda və Cəbrayilin azad olunmasına görə medalları ilə təltif edilib.
Qardaşım vətən üçün şəhid oldu, xalqına görə şəhid oldu. Biz indi rahat yaşayırıqsa, onların şəhidlərimizin sayəsində yaşayırıq, onlara borcluyuq. Fəxr edirəm ki, mənim elə qardaşım, elə qəhrəmanın bacısıyam. Qürur duyuram qardaşımla. Mən İsmaildan həmişə fəxr eləmişəm, yenə də fəxr eləyirəm bir ana kimi. Hər yadama şəhidlik qismət olmur. Amma belələnə qismət olub, belə qəhrəmanlara qismət olubdur. Elə igidlər çox olubdur Azərbaycanda. Həmişə də olasıdır. Nə qədər yaşayış var, insanlar var, yaşamaq var, onlar olasıdır. Sağ olsun hökumətimizi, prezidentimizi, Ali Başkanlığımızı mənə oğluma dəyərləndirdi. Bununla da biz fəxr edirik, axıra kimi də fəxr edəcək. Nurgül adlı qızı, Mehdi adlı oğlu yadigar qalıb. Bu günlərim olmasa da inşallah ki, uşaqlar onu istədiyi kimi həm birinci növbədə İsmailin adına, ikinci növbədə vətəninə, millətinə, anasına, atasına layiqli evlatlar kimi böyüyəcəklər inşallah.